və tarixini izah edən təqdimatın çıxış etməsi üçün səhnəyə dəvət edirəm. Aprel döyüşləri. Aprel döyüşləri 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecə başlamışdı. Bu döyüşlər 1994-cü ildə Dağlıq Qarabağ ərazisində Sarıs imzalandıqdan bəri ən şiddətli döyüşlərdən olmuşdu. Döyüşlər zamanı Azərbaycan sonu qüvvələri qələbə çalmışdı. Belə ki, Talış mərtəbəsi daxil olmaqla Cocuq Mərcanlı, Ləyətəpə özəkliyi, Görənboy rayonundakı Gülüstan kəndi, Tərtər rayonundakı Talış məntəqəsi ilə Sıqovşan kəndi və Qazaqlar kəndi işğaldan azad edilmişdir. Aprelin 4-də Ermənistan silahlı qüvvələri öz itirilmiş mövqeləri geri qaytarma məqsədi ilə təkrardan Azərbaycana yürüş edirlər. Təməz xəttinə yaxın məntəqələri atəşə tutublar. Lakin onlar bizim döyüşçülərimizin şücaəti qarşısında öz istəklərinə nail ola bilməyiblər. Hətta sonradan əlavə qüvvələr gətirməklə hücumu davam etdirmək istəyiblər, lakin bu planlara da çata bilməyiblər. Hətta çünki bizim hazırlıqlı bölmələrimiz onların könüllülərini daşıyan avtobusu zərbələrlə dağıdı. Mən Halil Əzizadə 1996-cı ilin 27 avqust günündə Şəhər şəhərində anadan olmuşam. Hətay rayonunda yerləşən Hacıyev adına 116 sayılı tam orta məktəbi bitirmişəm. 2016-cı ildə Azərbaycan-Ermənistan təmas xəttində baş vermiş atışmalar zamanı qəhrəmancasına şəhid olmuşam. Bəli, çox kişiyə. 5 dəqiqə 2001-ci İlik rayonun Müslüm kəndi ana olmuşam. 2020-ci Son kısı boşan ana etmesi uğrunda gelen döşkede buluşmuşam. 2020-ci İttak Teavu Sehel saatlerinde Talış Sıkofya'ya şahit olmuşam. Talış Sıkofya'ya şahit olmuşam. Azərbaycan Respublikası Prezidentin İlham Aliyev Sehel'den kazarsan ölümünden sonra Bakan Oğuz'un medalı ile tercih olmuşam. Hədər önündə yerləşən Sadiyyə Tağıyev adına 23 saytın orta məktəbi 9-cu sinif bitirmişəm. Sonra işə məktəbə qalmışam. 16-cı gün aprel ayında Azərbaycan Ermənistan təmas xəttində baş verən atışma zamanı Qəhrəman Dostan şəhid olmuşam. Mən Altun Dəmirli. 1997-ci il sentyabrın 1-də Kəmkir rayonunun Düşərdə qəsəbəsində anadan olmuşam. Azərbaycan silahlı qüvvələrinin əsgəri idi. 2016-cı il 2-4 aprel tarixində Dağlıq Qarabağ ərazisində şiddətli döyüşlər zamanı şəhidlik zirvəsini uzanmışam. Ölümümdən sonra Azərbaycan ərazi bütövlüyünü qorduğum üçün hərbi xidmətdə fərqlənməyə görə 300 ədədli təltif olmuşam. Mən Müşkü Borcov, 1992-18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 -
Thank you.